uzun illər öncə onun sənət yolu belə başladı. 49-cu ildə müsabiqə vardı 26-lar qrupunda. Mən gördüm yazıblar ki, istedad axtarırıq. Mən də bilirdim ki, səsim var. 19 yaşım vardı. Gedim özümü yoxlatırım, görüm doğrudan da mənim səsim var, mən oxuya bilərəm. Getdim ora, adımı yazdırdım. Münsiflər Həyəti Zülfü Adgözəlov sədir. İki nəfər də yanında vardı. Bir də Kamil Əhmədov vardı, Tarçalan. O da müşayiət edirdi. Çoban oğlandım, amma çox oğatana dövlətli adam dövdüm. Səliqəli giyinməkdən xoşum gəldi. Səliqəli çıxdım səhnəyə, elan edirdim ki, çağırıya oxuyur Əlvan Məmmədov. Rəhmətli Zülfü dedi ki, ay oğlum, çağırıya ağır dəsgahdır. Bəlkən bir ayrı şey oxuyasam. Dedim ki, Zülfü bəy, mənim üçün sizin qarşınızda oxumaq ağırdır. Yoxsa ki, çağırıyağın öhdəsindən gəldim. Nə baş uzağırdım, uzatmaq istəmirəm. Çağırıyağı oxudum. Bəstəni yarıda saxladılar, bir təsnif də oxudum. Təzə təsnif, özüm bəstələmişdim. Amma soruşdular mənə ki, bu təsnif hardandır? Dedim ki, mənim əmim köhnə xananda olub. Ondan öyrənmişəm. Daha demədim, özüm bəstələmişəm də. 19 yaşım var. Xəcalət çəkdim. Dedilər, səni işə götürürüm. Hara? Dedi, filarmoniya. Filarmoniyada estrada var. Sən estradada işləyəcəksən, hər çıxışda 80 manat pul alacaqsan. O vaxtın pulu. Amma işləməsən, almayacaqsan. Sənin maaş yoxdur. Bəli, bununla məni götürdülər filarmoniya işə. Mən başladım filarmoniyada işləməyə. Bu mənim iş fəaliyyətim. O vaxtdan bugünəcən 60 ildir mən xalqımıza xidmət edirəm, özə fasiləsiz. İlk bəstə və yaranan sevimli mahnılar. 54-cü ildə ilk dəfə mən Məhəmməd Füzulunun Məni candan usandırdı, cəfadan yar usanmaz mı? Əvvələnlə, mən Humayun təsiri bəstələmişəm. Məni candan usandırdı, cəfadan yar usanmaz mı? Fələklər yan Diyahimdən muradım şəm yanmaz mı? Bax bu, məsəl üçün Humayunun bütün pərdələrini gəzir. Birinci bəstələdiyim bu olub. Məni candan usan yandırdı, cəfan yadan yarsa. Ondan sonra ikinci Mikail Müşfiqin sözlərinə Mən ki bilməz idim nədir məhvəyət Bu sirri sən Bak, ikinci bəstələdiyim bu olub. Üçüncü bəstələdiyim Əliya Vahid olub. Gözəllər içirə sənə Vahid fağa Çarya təsnifi. Hələ belə Bəxtiyar müəllimin sözlərinə Başqa şairlərimizin Bütün şairlərimizin Tofiq Mütəllibovun Rasim Kərimlinin sözlərinə Bütün demək olar ki Bizim bu gənc şairlərimizin sözlərinə Mən musiqi bəstələmişəm. Bu musiqilər gəlib çıxıb olub Bu saatləri 100 dənə 100 mahnıdır. Əslində azdır. Çünki 50 ilin, 55 ilin müddətində 100 dənə mahnı ildə 2 dənə çıxır. Bilirsiniz? Amma bütün təsniflər var. Şişlər təsnifi, bayatxarlar təsnifi, şur təsnifi, rast təsnifi, bu təsniflər də var. Mahnılar da var. Bunlar hamısı xalqın sevimlisidir. Dillərdədir. Bax, deyim səhavət. Mahnı o, yazılırsa, əgər o oxunmursa, o yaşamır. Düzdür. Və yaxud şeir yazılır. Şeir qalır varağın üstündə. O şeiri oxuyan yoxdursa, ona bir musiqi bəstələyən yoxdursa, deməli o yenə də yaşamır. Mən çox sevinirəm, mən xoşbəxt xanandayam ki, mənim yazdığım o bəstələdirgim o vaxtların bəstələmək dedim. Özür dilerim, sən mən bəstəkar döyürəm. Heydər Əliyev Allah rəhmət eləsin. 70 yaşım tamam olanda mənə şöhrət ordeni verdi. Mənə bir məktub yazıb. O məktub məndə sahindi də var. Kitabımda çap elətirmişəm. Orada bir cümlə işlədib. Deyir, sənin xalq musiqisi əsasında qoşduğun mahnılar hamımızın xoşuna gəlir. Demir bəstələdiyin.
Sen ya, ben bestekar değilim, ben xanandayım. Bak o bu söz böyük söz. Sen onun böyüklüğüne bak ki, deyir ki, halk musiki esasında koştuğun mahnılar hamımızın hoşuna gelir. Bu mahnılar hamısı halk musiki esasındadır. Ben inanıram ki, ben olmayandan sonra bu mahnılar bir 20 ile 30 ile 50 ile olacak, hamısı halk mahnısı. Halk mahnısı səviyyəsində hansı bestekarın mahnısı gelir, çıxırsa ondan xoşbəxt bestekar yoxdur. Mən bestekar deyirəm, amma mən xanandayım. Əli Baba Məmmədov və Humayun Ansamblı 68-ci ildir. Maestranın yazını qoydular bizə direktor, filarmoniya direktor. Mən də o vaxtları çox populyardım. Konsertlər verirdim, adım elə afişası vuran kimi adımı, o saat biletlər satılırdı. Mən bir də gördüm maestros məni çağırır yanına. Çağırır, getdim yanına. Dedi ki, Əli Baba, sən bizə ayda bir dənə konsert verməlisən. Dedim ki, maestr, ayda sizə mən iki konsert verə bilərəm. Bir ayın əvvəli, bir ortası. Amma ansambl yoxdur. Mən bir günləri Əhməd xanla çıxıram, bir gün Əhsən ansamblına çıxıram, bir gün babanın ansamblına çıxıram. Bunlar gələndə gəlirlər, gəlməyəndə gəlmirlər. Bizim işçimiz döyürlər, bir şey döyürlər. Ona görə mənim üçün çətindir. Dedi, hə, nə böyük işdir bəyəm? Neçə nəfər adam sənə lazımdır? Dedim, azı 10 nəfər. Dedi, bir həftə sənə vaxt. Bir həftəyə yıx. Mən də gəldim, böyük sənətkarları orada, Tofiq Məmmədov vardı, onun Hilal Məmmədov, Ələkbər Əskər Aqlan Çalan vardı, Hüseyin, o Bakılıydı, Bakılı Hüseyini, o qarmon çağırdı. Sonra Zöhrab, bunlar hamısı 10 nəfər yığdım. Bir həftədən sonra getdim yanındakı maestr, yığmışam. Zəng edir, Rauf Hacıyev o vaxtları bizim nazirimizdir. Zəng edir ki, Rauf gəlsin, ansambla qulaq alsınlar, iştah tarışsınlar da, yəni pul versinlər. Rauf gəlmədi, Ziyadov vardı, Mamet Firuzunoviç Ziyadov. O gəldi. O gəldi, qulaq asılar ansambla çox bəyəndilər, götürdülər bizi iştahda. Filarmoniyanın iştahına o vaxt böyükdür. Birdən-birə 10 adam məndən sonra, onsuz da mən filarmoniya solisti idim. Götürdülər, Humayun bunda yalandı. Necə yalandı? İndi ansambla baxımlar, xoşları gəlir, müzakirə gedir Niyazının otağında. Niyazi dedi ki, adını nə qoyaq? Cahangir Aslanoğlu vardı, o da orada idi. Hacı Məmməd orada vardı, Tarçanam Hacı Məmməd. O da orada, bir də mən Niyazi. Cahangir qeytdi ki, Xəzər. Dedi ki, Niyazi ki, yox, yox. Dedi, onda Araz. Dedi, yox. Bir dən qeytdi Hacıya ki, Tarçanam Hacıya. Hacı, sən Əli Baba ilə çox işləyirsən də, yəni ki, bir yerdə işləyirsən. Əli Baba bu bizim 7 muğamdan birini, hansını yaxşı oxuyur. Dedi ki, maestro, Seyid Şinskidən sonra Azərbaycanda Əli Baba kimi Humayun oxuyan yoxdur. Laf yaxşı, laf yaxşı. Əli Baba Məmmədovun rəhbərliyi və iştirakı ilə Humayun xalq çalğı alətləri ansamblının konserti. Cahangir, dur ayağa, hələ belə də yaz, vur afişanı. Bax, Humayun belə yalandır, bu Niyazının təşəbbüsü ilə oldu, bu da söhbət. Ondan sonraki düz... Hələ bu axırlarca 30 ilini elədik, zətta televizyonla 30 il tamam oldu. Orada çox gözəl sənətkarlar yetişdi. Səhavət Məmmədova, Təhmirat Şirinova, Validə Mahmudova, Zümrüd Məmmədova, sonra İrkağa Şahbazov, Yusuf Mustafayev, Könül Qəmbərova. Bax, belə-belə sənətkarlar gəldirən həm musiqiçilər, həm də xanandalar yetişdi o ansamblda. Özə çox popüler ansambl oldu. Mən sizə bir söz deyim. Bizim qonşu Nağat Respublikaları var. İndi düşmənimiz də olsa Ermənistan, Gürcistan, Dağıstan, Özbəkistan, Türkmənistan. Humayun ansamblı bunların hamısını gəcib. Hamısında konsertlər vermişik, hamısı danışılaq. Yəni ki, çox popüler ansambl. Hətta Moskvada bir dənə gözəl tədbir olurdu. Zakir Nərimanş vardı bizim nazirimiz. O deyirdi, Humayun. Bir gün dedim ki, Zakir Məlumərç, niyə biz həmişə bizi yazdırırsınız? Deyir ki, əvvəla sizdə olan nizam, intizam, bir də sizin kostümlarınız çox gözəldir. Bizim üçün az konsert ildə bir dənə, iki dənə kostüm tikdirirdi. Humayun üçün bütün. O deyir, xoşuma gəlir. Deyir, həmişə deyir, tədbir ona deyir ki, ancaq Humayun gəlsin. Ötən illərin xatirələri 59-cu ildə biz Simokin giyinən bir adam, xanada idi, bantıçıqa ilə, zadla, bizim üçün kostümlər tikirdi, lax çəkmə falan. Mən də cavan oğlanımda 29 yaşım vardı, buradan da bir ağ tevim vardı. Göndərdilər bizi Moskvaya. Göndərdilər, Tofiq Quliyev o vaxtları Moskvada iştabın böyüyü idi. Yəni ki, konsertlər bölünürdü də, kim hara Moskvanın hansı yerlərinə getməlidir, onu Tofiq bölürdü.
Rəşid Bey Pıtov, Allah ona rəhmət eləsin, xalq musiqisi istəmişdi Tofiqdən ki, bizə mənə elə əlamda gəldi ki, xalq musiqisi olsun da, yəni muğam olsun. Tofiq çağırdı bizi, Hacını, məni, Neftoni. Çağırdı ki, biz gedin, Çaykovski zalda idi onun kabineti, Rəşid Bey Pıtov. Gedin onun yanına, gedin onun yanına, o muğam istəyir. Mən də gelmişəm, sonraki qəşəng, əlimdə qabalım, Hacılar falan, gəldik bura. Gəldik, qapını döydüm, cavab verdi, girdik içəri. İçəri girəndə o bir məalı söz dedi mənə. Onun üçün bunu danışam. İçəri giren gün bu başdan ayağa məni süzdü. Gördü ki, Simoykin, Bandışka falan, özüm də qəşəng yollandım o var. Buradan da bir ax telim var falan. Baxdı belə, birdən qədər, oh, kulturnu muğamatist. Bu söz mənim heç vaxt yadımdan çıxmır. Kulturnu muğamatist, yəni muğamatist kulturnu olmaz. Götürdü bizi öz kollektivinə, Bayatkürd oxuyurdum, hər gün oxuyurdum. 10 gün Bayatkürd oxudum. 10 gün Rəşid Bey Butov kimi böyük bir sənətkar mənə qulaq asırır. Bir gün dedim Rəşid müəllim, doymadı bu Bayatkürddən. Dedi, əlbaba, bu muğamda nəysə var. Adam qulaq astırıcı, hər istəyir qulaq alsın. Mən də zəngilona vururdum, Rusda əl çağırdı, ola bilmirlər zəngilona olan şeydir. Bax, bu dekadamız belə keçdi. Sonra dekadada hələ məni Sultan Hacı Bey təbrik edirdi ki, o vaxt direktorumuz o dedi ki, mən sənə təbrik edirəm, sənə əməkdar artist edirik, yəni burada adam. Gəldim Bakıya, Ali Sovetin fəxir fərmanı oldu, vermədilər da əməkdar. Sonra 62-ci ildə Tofiq Quliyev dedi ki, mən əbubanı tanıyıram, o çox papirlardır. 62-ci ildə mənə əməkdar ası adı verdilər. Sonra 63-cü ildən də mən başladım Asir Zeynallı adına musiqi məktəbində muğam dərsləməyi. O da Əhmədxan Bakıxanovun, bir də Seyid Şişin təşəbbüsü ilə. Seyiddən soruşurlar ki, kimdir sənin tələbələrindən müəllim ola bilər ondan? Deyib ki, o Məştağalı, adını bilmirsin. Məştağalı. Mənim də Əhmədxan zəng gəldi, mənim ki, ağa da razıdır, mən də razıyam. Gəl, özün qutarmışsan, Asir Zeynallını bitirmişsən, bizim məzunumuzsan. Gəl burada dəştiginə. Dedim, ay müəllim, mənim 33 yaşım var, məndən müəllim olar. O 50-yə çatanda gələrəm. Dedi, yox, əlbəbə, valla, ehtiyac var, ağa qocalıb, saatlər ehtiyac var, tələbə də çoxdur. Gəldim, mənə 8 nəfər tələbə verdilər. Başladım onlara dərsləmək. Deməli, o vaxtdan da dəştirəmirəm, indiyə dəştirəm. Məmməd Bağır ansamblda gəlib yetişdi. Sonra Məmməd Bağır apardım, uçur işini uxtardı, 4 ildə ona dərs edim. Bilirsən, Zümrüd 14 il, Təhmiraz 12 il, Səxavət 10 il. Bizdə hamısı iştirpəs bunlara bax, səhnə mədəniyyəti, sonra geyim mədəniyyəti, oxumaq. Bunlara o artı şeylər öyrətmişəm mən ki, bunlar özləri də itiraf edirlər. Həməşə deyirlər ki, biz səhnə mədəniyyətini falan, hamısını həmdən öyrənmişik. Sənətkar ömrü və layiqli qiymət. Şöhrət ordenli, prezident təqaüdçüsü, xalq artisti, sonra ki, bəstəkar xananda, pedagog, nə bilim, hamısı var da. Amma əlbəttə ki, xalqımız da, dövlətimiz də, hələ indi də, əvvəl də. Mənə çox həmişə qayğı göstəriblər, indi də göstərirlər. İndi daha 80 yaşım var da, bir yaşlı kişi kimi mənə qayğı da göstərirlər. Allah onlara dəyməsin. Mən çox razıyam. Razılığım bir sən nədəndir, Saxanlar? Mən ki, bu 50-ci ildən ki, filarmoniya sərisliyəm belə, başda xan olmaqla, mütəllimsiz, zülf olmaq şərti ilə həmişə muğamatımıza ikinci dərəcəli baxardılar. Biz həmişə muğamatımızın üstündə çalışırdıq ki, muğamat böyük bir musiqidir. Muğamat onun nə yaradanı bilmir. Ha vaxt yaradanı da bilmir. Heç kim bilmir ki, muğamat ha vaxt yaranır, kim tərəfindən və necə yaranır. Bunu deyən yoxdur. Mən də qərara gəlmişəm ki, bu muğamat doğrudan da səmavi bir musiqidir. Çünki necə Quran səmadan gəlməyib, Quran gəlin. Çünki əgər yaransaydı, muğamat yaratmaq mümkün olmuş olsaydı, Üzeyir Beydən böyük bizim musiqiçimiz olmayıb, amma bir hissə muğam yarada bilməyib. Əlbaba Məmməd onun 100 dənə mahnısı var. Mən özüm işləmişəm ki, muğam görüm, bacara bilərəmmi? Yaranmıyor. Hələ tərpənmişəm, görmüşəm, bu var. Hər nə eləmişəm, görmüşəm, bu var. Odur ki, muğam, bu muğamatımız o dövrdə biz bilirdik xanandalar ki, bu böyük bir musiqidir. Amma subut eləyə bilmirdik dünyaya ki, bizdə belə bir şey var. Allah Mehriban xanının canını sağ eləsin, Allah onun bağlarını saxlasın. Xalqımız ona duaçıdır, bir mən yox. Xalqımız, o UNESCO-nın xətti ilə, əlbəttə bizim xanandaların zəhməti ilə, o subut elədi ki, muğam Azərbaycanındır və bizə muğam mərkəzi dikdirdi.
geldiler de gördüler de ki muğam doğrudan bizde olan muğam. Ne Türkiye'de var, ne İran'da var, ne Arabistan'da var, ne Hindistan'da var. Bizim muğam tamam başka bir şeydi. Bunun da sebepkarı yine kim olur? Cahbar Qaryağdıoğlu, Seyid Şünski, Ahmet Han, başta Üzeyir Bey olmaq şərtilə. Bizim muğamatımızı sağırlar çərçiviyə, evlə dəşgah şəkilində. 7 əsaslar. Amma muğamatlarımız çoxdur, onların törəmələri var da. Muğamatın köməkçi muğamları var. Əsas 7 ladı Üzeyir Bey yaradı bizim üçün. Arxayın deyə bilərəm ki, xanəmi də sağ olsaydı sevinərdi. Zülfü de sağ olsaydı sevinirdik. Biz bilirdik muğamat nedir. Ama onu sıvıt edebilirdik. Şimdi bütün dünya bizim muğamatımızı, o musikini, muğam musikisini, musikilerin şahı sanır. Ve her ne de yararır ondan yararır. Ya bu musiqi fikrimdeydi. Tofiq Mütəllib olan mənim o vaxtları yaradıcılıq dostluğumuz vardı. Dedim ki, bir şeir mənim üçün yaz ki, benim muğam üstünde olsun. Bir gün gördüm, bu təsnisləri getirdi yani bu şeiri. Baxdım maral kimi, dinmədin lal kimi, nə tez uçub getdin, körpə qartal kimi. Mən bəstələdim, bəstələdim, Tofiqə göstərdim. Tofiqin çox hoşuna geldi. Baxdım maral kimi, dinmədin lal kimi, baxdın maral kimi, dinmədin lal kimi, nə tez uçum getdi, körpə qartal kimi, ay gözəl. Nə tez uçum getdi, körpə qartal kimi, ay ondan sonra bir özü bir dənə şeyə getirdi mənə, səninlə keçən günlər. Getirdi, gəldi, verdi mənə. Yenə məni soraqladı, yenə məni soraqladı, sənin ilə keçən günlər ömrümüzü varaqladı, sənin ilə keçən günlər. Bu belə bir mahnı idi. Doğrudan çox xoşuna gəldi. Dedi, əl baba, mən bunu bir iki bəstəkara vermişəm, bəstəliyiblər. Bu cirdən ver, bir çox gözəl mahandı. Təhmiraz oxuyub, bunu təhmiraz oxuyub. İndi də çox oxuyurlar yanadır. Yəni ki, belə yaranıb bu mahnılar. Yenə məni soraqlandı, yenə məni soraqlandı, sənin ilə keçən günlər eşqimizi varaladı, eşqimizi varaladı, sənin ilə keçən günlər. Zirvədəki qara döndü, xəstə üçün qara döndü. Zirvədəki qara döndü, xəstə üçün qara döndü. Hara getdi, hara döndü, sənin ilə keçən günlər. Hara getdi, hara döndü, sənin ilə keçən günlər. Qış vaxtında yaz oldular, zimi qırıq saz oldular. Qış vaxtında yaz oldular, zimi qırıq saz oldular. Niyə belə az oldular, sənin ilə keçən günlər. Niyə belə az oldular, sənin ilə keçən günlər. Bakı Süleyman Rüstəmin sözlərindədir. Süleyman Rüstəmin kitabı mənim həmişə o jurnalın üstünün üstündə olurdu. Bir gün gəldim, açdım, açanda bu çıxdı qabağıma. Bakı göz dəyməsin, gözəlsən yaman. Adına bağlıdır zəfərim mənim. Bu tar da ki, həmişə başımın üstündədir.
bu şehir mənə deydi, qoy bunun laf zadını danışım sənə tarixçəsin. Yoldaşım qoxunada qutab pişirir. Mən də bu şehirə aludu oldum, götürdüm tarixi, başladım öyrədə. O da bilir xasiyyətimi ki, tanı götürdüm, neyse başıma gəlib eləməliyəm. Deməli bir fraza yazıram, düzəldirəm, afa gedirəm tarlanın qoxunaya. Deyirəm qulaq as. Deyir bəh bəh bəh. Əcəb hardandır deyirəm bu Süleyman Rüstəmin sözləri. Bax beləçin o qutabı pişirib qutarınca Bakı mahallısı da hazır oldu. Bax onda hazır oldu. Özü də mənim ilk dəfə mənə dinləyicim öz yoldaşım oldu. Xeyir duanı da özü verib. Bakı göz dəyməsin gözəlsə yaman, badına bağlıdır səfərim mənim. Bakı göz dəyməsin gözəlsə yaman, badına bağlıdır səfərim mənim. Mahnılar qoşulan bu cəlalına, keçmişində qalıb kədərim mənim. Mahnılar qoşulan bu cəlalına, keçmişində qalıb kədərim mənim. Gündüzün kimidir gecələrində, ayaq izlərin var köşələrində. Gündüzün kimidir gecələrində, ayaq izlərin var köşələrində. Olsam da dünyanın mən hər yerində, sənsiz açılmayır səhərim. Olsam da dünyanın mən hər yerində, sənsiz açılmayır səhərim. Şeirimsən, mahnımsan, sözümsən Bakı, mənim uzaq görən gözümsən Bakı. Canım ciyərimsən, özümsən Bakı, sayıq keşik kimdir nəzərim mənim. Öz mavi aynandır Xəzərim. Öz mavi aynandır Xəzərim mənim. Maşdağa kimi kənddə, Maşdağa kimi kənddə ola bilirsən də muğamatı çox sevirlər, əruzu çox sevirlər, musudatdan, şeiriyyatdan çox başları çıxır. Bir dəfələri Tofiq Məmmədovla orada toyda idi, Tofiq mən Hilal. Baya Şiraz oxudum, Bakını təzə bəstələmişdim. Başladım Bakını oxumağa. Bakını oxudum, gördüm cəmaat başını tərpədir. Şehrimsən, mahnımsan, sözümsən Bakı, mənim uzaq gör. Burada canım cəmaatın xoşuna gəlir. Oxudum da, dalında sonra bu açılanca da oxudum. İkinci bir toya gələndə gördüm 25 manat qoydular qabağıma ki, bir dənə Bakı mahnısı oxuyur. Gördüm ha, doğrudan cəmaat bunu qəbul eləyib. Ondan sonra gəldim, bunu lentə aldırdım, falan dedim. Sağ olsun Əyyub ki, Əyyub da ona bir başqa bir bəzək verib. Düz danışmaq lazımdır, o da başqa cür oxuyur. Gecələrində ayaq izlərim var küçələrində. Gündüzün kimidir gecələrində, ayaq izlərim var küçələrində. Olsam da bu ətxacər üstündə mənim bəstələdiyim təsnif. Eşqin odun aqalanlam, yar başına dolanlam. Bunu mən oxudum Əhməd Xan üçün, rəhmətli Əhməd Xan Bakana ansamblına onu lentə yazdırmışam. Ümumiyyətlə nə atı bu ətxacər təsniflər var, ya şura, ya səyyaha ayağıdır. Amma mən elə yazmışam, elə bəstələmişəm onu ki, başlayır bayatxacarla, bayatxacarla qutarır. Əhməd Xan qeyd elədi ki, əl baba, bu bayatxacar təsnifidir, tək bir təsnifdir ki, bayatxacarla başlayır, bayatxacarla qutarır. Aya, məsəl üçün, ikisi bir boyda gəzən gözəllər, toyda mağarda gəzən gözəllər, hər sözə bir söz qoşan yol düşür. Başırsan, və yaxud evlərinin dalı qaya. Bu da bayaq, bayadan baxan mənim görmək açamaya olduysa ya. Amma burada yoxdur. Burada bayatxacarla başlayıb, bayatxacarla da qutarıb. Onun üçün də mən həmişə fəxrinə deyirəm ki, tək bir dənə təmiz bayatxacar təsnifi var, o da mən düzəltdiyim, mən qoşduğum. Eşkin oduna qalandam, yar başına dolandam.
Bahar gülü tele bağlar, kemeri bele bağlar. Yar gülü tele bağlar, kemeri bele bağlar. Bülbül ahur gül açır, yaşa seni bele bağlar. Bülbül okur gül açır, yaşa seni bile. Risale təhsildə Əliyağa Vahidindir. O elə mahnı kimi gedə bilərdi sevgilim kimi. Sevgilim el bilir mən əhli dərdəm, səndən başqasın sevsəmlə Əliyağa Vahiddir. Elə popülər mahnı yox idi bunun kimi. Cəmal hara gedirdim bunu mənə sifariş verirdi. Sevgilim el bilir mən əhli dərdəm, səndən başqasın sevsəmlə mərdəm. Ki hər dəm məni qoyub baxır yana gözləri, qüssədən ölürəm, neyləyim ki hər dəm məni qoyub baxır yana gözləri, məni qoyub baxır yana gözləri. Kipriklərin xəncərdir qaşların kəmər, sən aman dedilər cənnətsən etməzdim güman, salacaqdır məni qana gözləri. Dedilər cənnətsən etməzdim güman, salacaqdır məni qana gözləri, salacaqdır məni qana gözləri. Müxalif səsindəki Şəb-i Hicran və onun tarixçəsi var. İstəyirəm, biləsən ağanın da böyüklüyünü biləsən seyir üçünüz günü. Ağa bizi ilə çağrıya dəsgah keçirdi. O oxuyurdu ki, Gülüstanda sənə bənzər gül olmaz, mənim də keşkidə heç bülbül olmaz, sənin də keşkidə. Belə bir mahnı idi. Ağa öyrədirdi ki, müxalifdən Mənsuriyə keçmək üçün. Mən gəldim evdə götürdüm Füzulini, Şəb-i Hicran yanar canım, tökər qan çəşmi giriyanım. Bu hazırladım onu. Çünki obusunu İslam da oxuyurdu, quru da oxuyurdu, başqası. Dedim, niyə mən onu oxuyurdu, mən özüm elə bəstəriyim, oxuyum da. Gəldim, çağrıya oxudum, müxalifə gələndə başladım bunu oxumağa. Başladım, dedi ki, əl baba, bu haradandı, nazik səsi vardı. Dedim, ağa, bunu mən özüm düzəlmişəm. Hə, sən elə bunu oxuy, sən elə bunu oxuy, gör onun böyüklüyünə bax. O gördü ki, bu ondan da yaxşıdır, özün ağanın dediyindən. Hə, sən elə bunu oxuy. Sonra oxudum, püşdü, popüler oldu, hamısı oxudu. Şəb-i Hicran yanar canım, Şəb-i Hicran yanar canım, tökər qan çəşmi giriyanım. Ayağdır xəlqi yəfqanım, qara baxdım oyanmadım. Ayağdır xəlqi yəfqanım, qara baxdım oyanmadım. Mən ki bilməyəzidim nədir məhəbbət, mən ki bilməyəzidim nədir məhəbbət. Bu sirri sən mənə anlatmadın mı, bu sirri sən mənə anlatmadın mı. Dünyaya sığmayan şair könlümü köksündən çıxarıb oynatmadım mı?
dünyaya sığmayan şair çoluğumun, köşkünden çıkarıp oynatmadın. Mən ki nəğməli bənəvşələrdən, peşəm zövq almadır bir şux dilbərdən, məndən kənar gəzib dolanıb hərdən, qəlbini sıxmağa can atmadın mı? Mən ki bilməzdim, ha, o bax sənə dedim ki, o, mən ikinci mahnı onu yazmışam, Məhəbbət, Mikail Müşfiqin sözlərinə. Sonra söylə, söylə, o da Mikail Müşfiqdir. İki dənə şeirim vardı, mənə o vaxt vermişlər Mikail Müşfiqi azadlığa çıxardan, yəni bəraət verdilər. Bəraəti verəndən sonra ona məni çağırdılar televizora. Kərim Kərimov vardı, Allah rəhmət eləsin, redaktor oydu. Dedi ki, mənə dedi Matanı oğlan, Matanı oğlan, bu İki dənə şeiri verirəm sənə, sabah yox, birisi gün canlı oxuyacaqsan. Mikail Müşfiqə bəraət qazandırıblar, sən bunu oxumalısan. Biri söylə idi, biri də məhəbbət bunlar. Mən birini Səgah üstündə oxudum, birini Şur üstündə. Bu şeirlər xoşuma gəldi. Hələ evə gəldim, tezliklə məhəbbəti bəstələdim. Oxudum, zapistər edim. Müşfiqin qəlbini tez alıb ələm, onu rüyalərdən oyatmadım. Sonra, bir əs keçəndən sonra bu söyləni bəstələdim. Mikail Müşfiqə. Güllərim ötüşür bir duyğu kimi, dərədən dərəyə axan su kimi. Güllərim ötüşür bir duyğu kimi, dərədən dərəyə axan su kimi. Sevgilim hər cayı bir ahu kimi. Sevgilim hər cayı bir ahu kimi. Hicran dağlarını aşar mı söylə? Hicran dağlarını aşar mı söylə? Sənsiz nə zövbü var bağın baharı? Açan çiçəkləri, uçan quşları, sənsiz cənnət olsa kainat yarı. Hiç mənim ruhumu oxşar mı söylə? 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 Səni gözlər, bax səni gözlər də çox maraqlıdır onun yaranmalı. Mənim Moskviç maşınım vardı. Yoldaşım mənə dedi ki, gedək bağa, bizim bağımız vardı Mərdəsəndə. Dedi, gedək bağda, şey meyvada getirək gəlib, şəhərdə qalırdı, bağı köçmüşdük bağdan. Gəldi, çıxdı, yolda bizi yağış. Bax, göydən neysan yağır. Mən də maşın sürürəm, birdən ağlıma gəldi ki, dərəbəri biri biri ram, bam, bam, dərəbəri biri biri ram, bam, bam, dərəbəri bam, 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 day, day, dam. Başladım, bıraxdım rolu, başladım şitə çalmağa, belə ritmi çalmağa ki, xımahını yaranında gəlin əvvəl ritmi yaransın. Hə, belə ki, çalındı, yoldaşım çıxdı, əkşi, nə qayırsan, uşaqları yağış yağırda, aşırdarsan maşını falan. Belə, bu mənim beynimə çıxdı. Bağda da tarım vardı. Gəldik, bağa çatdıq, dedim ki, yoldaşım, ki, mənə bir yarım saat deyim, işin olmasın məndə. O bildi ki, nə edəcəm də. Hə, getdim, girdim ispaylama, bağdakı ispaylama. Tarı götürdüm, başladım bunu hazırlamağa. Bir yarım saata mahnı hazır oldu. İndi özümdən balvankalar deyirəm də, ağzıma nə gəlir söz deyirəm, söz yoxdur. Gəldim, bir iki dənə şairlər vardı. Onlara dedim ki, bəs belə bir balvankalar, belə bir şey. Yazdılar, salavət, xoşuna gəlmir. Getdim, yenə də açdım Mikail Müşfiqin kitabı, onun poemaları var. Oradan götürdüm, sən mənim cananım, şirin canımsan, ətirli bağçamda var səni gözlər, elimsən, günümsən, mehribanımsan, gözəl məclisimdə tar səni gözlər, elim, bunun dalı yoxdur. Sonra başladım özümdən deməyə. Gəl gözəl yar, gəldi bahar, gözlərim yolda qaldı, rəngim solub saraldı, sevmişəm yar səni, həsrət də qoyma məni, yar.
hamısını mən demişəm. Amma o başlanacaq Mikail Müşfiqindir payamasından. Apardım, dedilər, siz kimin sözünü Mikail Müşfiqin? Hem de hələ inandırlar ki, hələ doğrudan da Mikail Müşfiqdir. Mir Mehdi Seyidzadanın da sözleri, ama Muğamatın sözleri Seyid Ağanındır. İndi söz sizindir, əziz həkimlər, bir dərman axtarın içilən zaman, qalmaya insanda ədavət kədər, dost kimi baxaydı insana insan, bax, bunlar Seyid Ağanındır. Qəlbi çiçəklərdən, güllərdən təmin, bizə sırdaş olan mehriban həkim. Qəlbi çiçəklərdən, güllərdən təmin, bizə sırdaş olan mehriban həkim. Yanıma gəlir hiç olsa dərdini. Yanıma gəlir hiç olsa dərdini. Edirsən hər dərdə sən dərman həkim. Edirsən hər dərdə sən dərman həkim. Bəzən ürəyini sıxsa da kədər, səni gülər üzlü görür xəstələyə. Bəzən ürəyini sıxsa da kədər, səni gülər üzlü görür xəstələyə. Dərmanın çox acı olsa da yə, gülüşü şəkərdir hər zaman həkim. Dərmanın çox acı olsa da yəyə, gülüşü şəkərdir hər zaman həkim. Sən gələr ki, şadlanasan gülə, sözlər Ələydər Qəmbər oğundur, Naxçıvan şairidir, özü də oranın qlavraşı idi, həkim idi. O mənə bir neçə dənə sözlər iqtisad verib, söz, onun sözlərini, ürək odur daim yana, o püskürə, alovlana, bacarmırsa qoy dayana, demək o heç ürək deyil, o heç mənə gəlir, bu da Ələydər Qəmbər oğundur. Bun, yani onun da sözlərinə bir neçənə musiqi bəstələmişəm. İsrətlə baxma gülümü güləsən, yanan lalə dodağınca uzadır. İsrətlə baxma gülümü güləsən, yanan lalə dodağınca uzadır. Sən gərəkdir şadlanasan güləsən. Sən gərəkdir şadlanasan güləsən. Çünki kədər qüssə səndən uzaqdır. Çünki kədər qüssə səndən uzaqdır. Dəşli təsvirində sözlərində iki dənə, indi bir dənə də mahnım var, üç mahnının sözləri özümün. Dəşli təsvirini biz o bunu rəng kimi çalırdı, rəng muğamatda. Sonra mən buna yenə də şairlərə dedim ki, buna söz yazsa yaxşı çıxar da, bu yaxşı mahnıdır buna. Yazdılar, gördüm yaxşı olmadı. Bir gün özüm özümə dedim ki, əşi, dur özün yazlar. Uşaqlar yatıblar, öbürsü ömüz boşdur. Götürdüm tara, tara bir yaylıq keçirdim ki, səsi çıxmasın da uşaqlara əziyyət verməyim. Geçdim böyük zala, başladım. Başladım, çalıram, xeyri çaldım, çaldım falan oxuyuram ki, gəlsin. Birdən gəldi ağlıma ki, sənin eşqin məni gətirdi dilə. Necə aşıq olur bülbüllər gülə, həsrət çəkdim, səni sevdim, könül verdim, belə bir gözələ, eşqimi təzələ, şeirə, qəzələ, könül verdim, belə bir gözələ.
Bunlar hamısı düşdü yazma, okudum, gördüm alındı. İkinci kupletini yazdım. Yazdım, o vaxt daha ki yazanda yazmak gerek magnetofon. Magnetofonum kabağımda orada hemşire. Tez yazdım bunları magnetofona. Səhər yoldaşım durdu, dedim, xəbərim var. Söz yazmışam. Ha, indi şair olmuşsan. Dedim, ben şimdi gel, qovuşluğa hoşuma gəlmir. Oxu bir dana, ha, oxu bir dana. Oxudum, dedi, bəh, bunlar sən varmışsan. No. Getdim, zaps elədim. Yani bu sözler de mənimdir, musiqi de mənim. Bunu da ne işlerim? Eğer benden ayrı gezip dolansan, beni yüz eşkimde bir cana sarsan, alışaram, ot tutaram, ey yanaram. Vətən Əliyağa Vahid. O, mənim ilk yazdığım mahnılardandır. O da sözlər var da, vətən yaxşı. O da popülərdir. O da elədir, Əliyağa Vahiddir. Yaşama, yok bu sızatdır, Mikail Müşfiqdir. İlk dəfə özüm oxumuşam. Bu mahnıya, bu sözlərə Şəfiqə xanım, atın baba, Allah ona can sağlığı versin, musiqi bəstələmişdi. Amma mən Tiflisdə idim, ağlıma gəldim, istəyəm sənədən mənim həmişə şeir kitabı yandı. Gördüm musiqi var, dedim işte qoy axtarın. Bu şeir çıxdı qabağıma. Bu şeir çıxdı qabağıma, musiqini bəstələdim Tiflisdə. Yani orada da ansambla öğrettim, başladım okumağa falan, çok hoşa geldi. Geldim gördüm ki burada Şəfiqə xanımın ona musiqisi var. Dedim, şu var var, sözdür, ben de yazabilirim, başkası da yazabilir. Ha, mənimki yazdığım daha popüler oldu. Bir gün de popülerdi. Sevgi deryasında ruhum bir ada, fırtınam ziyada, kalbam ziyada.
sevgi deryasında ruhum bir ada. Fırtınam ziyada, balbam ziyada. O eller güzeli düşen de yada, değdiğimi yokların başa üreyim. Mən mahnılarımdan ötürü hələ nə dövlətdən, nə cəmaatdan, mən oxuyanlardan bir mahnı almamışam. Almıram da mən, çünki onlar haqdan mənə gəlib, onlar gələcəkdə xalq musiqisi olacaq, xalq mahnılar olacaq. Kimin ürəyi, hansı mahnıdan xoşu gəlir, götürsün, oxusa heç məndən icazəsiz. Amma alıblar. Faiq ağayı dəşli təsnifini oxudu, yazdırmışdı onun zadını, göndərmişdi mənə üçün bir-birdə. Qardaşı getirdi, gəldi, verdi, aranjmanla zəndən bir yerdə. Dedi ki, Faiq əmin bunları oxumaq istəyir. Dedi, əmin xeyir dua versə, mən buna klip də çəkdirəm. Bax, qulaq açdım, gördüm ki, hamısı yerindədir, musiqi də, sözlər də. İntası orada, ya, səni sevdim, kör, bu, bunu eləyəm, çünki boğazı onunla, muğam boğazı da yox, estrada. O, ayrı cür eləyib onu, bir dənə özünə məxsus, ödü püstü, gözəl. Dedim ki, mən xeyir dua da verirəm, hələ bir çox sağ ol edirəm ona, eləsin. Elədi, təzədən o mahnıya bir can da fayıq verdi. Sənin eşqin məni gətirdi dilə, necə aşıq olur bülbüllər gülə. Sənin eşqin məni gətirdi dilə, necə aşıq olur bülbüllər gülər. Həsrət çəkdim, səni sevdim, könül verdim mən. Həsrət çəkdim, səni sevdim, könül verdim. Belə bir gözələ, eşqin təzələ, şeirə qəzələ, ay könül verdim şeirə qəzələ. Üç qızım var, bir oğlum var, heç biri bu sənətə getmədi, hətta mənim yoldaşım bir gün mənə dedi, əşi, bu uşaqlara da bir öz yolunda bir yanında bir şey. Dedim, arva, öydə piyanina, öydə tar, öydə qabal, öydə mən. Səhərdə haçamda öydə məşq edirəm də. Hansı gəldi ki, mən bu musiqiyə getmək istəyirəm, mən onlara kömək eləmədim. Gərək buna həvəs olsun, buna öz həvəsi olsun ki, onu mən yetişdirə bilim. İndi mənim uşaqlarımın birinin həvəsi həkimi oldu, biri biolog oldu, biri filolog oldu, oğlum da ticarətçi oldu, xalq təsərrüfatı nöqtəsi. Olmadılar, eləmədilər. Heç nəvələrindən də eləyən yoxdur. Bilirsiniz, gərək buna həvəs olsun. Bu çox çətin sənətdir. Həvəs olmasa olmaz. Səfərdəyəm, səfərimi vurmamışam başa, hə. Səfərdəyəm, səfərimi vurmamışam başa, hə. Arzularım, əməllərim toxunmayıb daşa, hə. Arzularım, əməllərim toxunmayıb daşa, hə. İllər yola salmışam, mahnı qoşub saz çalmışam, ömür deyir qocalmışam, ürək deyir yaşa, hələ ömür deyir qocalmışam, ürək deyir yaşa, hələ. Mən o vaxtdan sizi izləyirəm. Hər halda əvvəl-əvvəl adam bir addım atanda o büdürəyən vaxtı da olur da, belə bir şey olur. Amma siz hələ başlayandan başladı sevilməyə. Yavaş-yavaş, yavaş-yavaş adam popüler olur da. Yavaş-yavaş, yavaş-yavaş bu saatları sizin verilişlər çox qulaq asırlar. Hər yerdə mən elə maşınım yoxdur, taksilərlə gedib gələrəm. Bu taksi şoförlərindən sizə çox qulaq asanı yoxdur. Hələ açın, görüm Xəzər, sizə uzun ömür arzulur, uzun ömür olsun, xalqımıza xidmət edə. Vahid bir siz nə deyir? Deyir, bugün sən ölkənə vahid nə xidmət eylərsən, bu şanlı iş gələcək nəsilə yadigar olacaq. Bu iş gələcək nəsil üçündür. Allah sizə dəyməsin, sizin həmişə səsiz uzaqlardan gəlsin. Hələ ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ.